Salam, hörmətli kanal izləyicilərimiz. Bu gün Esmən Masalır qəsəbəsinin belə bir möhtəşəm, bir gözəl, bir iki mərtəbəmizdən mən sizi tanış edirəm. Evimizin fasad gördüyünüz bu formadadır. Həyət Tavsoqaya musiqi pəncərə, şəbəkə pəncərədən mərtəbə arası manat betona təsis olunub. Həyət yansıması genişdir. Bax, buradan görə bilərsiniz ki, rastın 3-4 dənə maşın daxil olur. Marşrut xəttinə və ondan sabah məktəbə çox yaxın bir ərazi yerləşir. Padvalımız isə xatırladım ki, bax, buradan görə bilərsiniz ki, 3 metr hündürlüyündə padvaldır. Demək ki, evimiz 3 mərtəbə hörmətli kanalım yerdə istəşqəylə təsis olunub. Biz evimizin içinə daxil oluruq. İkinci mərtəbəyə qalxan pilləkənimizdir. Solda evimizin yataq otağıdır. Sağ tərəfdə isə evimizin mətbəxi hörmətli kanal izləyicilərimiz. Mətbəx yetərincə genişdir, görə bilərsiniz. Bütün kommunikasiya xətləri çəkilib hazır vəziyyətdədir. Qaz, su, işıq, mərkəzi qaz sistemi. Pəncərəsi birbaşa öz həyətinə baxır mətbəxində. Və burada isə evimizin sanitar qovşağıdır. Yeri istif olunan təsis olunan hörmətli kanal izləyicilərimiz. Pəncərə düşən tərəf, düşməyən tərəf boşa daşla inşa olunub. Onu da xatırladım sizə. Və birinci mərtəbəyə aid olan Samu mətbəxdir. Mətbəx tarixi doğrusu. Qonaq otağıdır. Buradan da görə bilərsiniz, birbaşa pəncərə öz həyətinə baxır. Göz ağrını açıqlarla işlənilib. İndi isə mən sizə ikinci mərtəbəsini tanışdırdım. Xatırladım ki, evimiz ipoteka yararlıdır. Evin də torpağın tam mülkiyyət sənədləri qaydasında hörmətli kanal izləyicilərimiz. Evimizin qiyməti isə 103 min manata satışa çıxıb. Sözsüz ki, real alacağına yenə də endirim olunacaq. İkinci mərtəbə aid olan sanitar qovşağıdır. Və bizim ikinci mərtəbəmizdə 1, 2, 3 dənə yataq otağıdır. Yataq otaqlar bir-birindən gözəldir. 2 dənə yataq otağımızda balkon mövcuddur. Buradan da görə bilərsiniz. Sözsüz ki, real alacağına yeni indirim olunacaq hörmətli kanal izləyicilərimiz. Yer cəhətdən çox gözəl yerdə yerləşir. Nə baxımdan? Məktəb, bax, buradadır. Marşrut xəttinin məsafəsi 150 metr məsafədə yerləşir, yolu asfaltdır. Bu isə ikinci yataq otağının balkonudur. Və sonuncu yataq otağı ilə mən tanış edim. İnşallah ev olmayan insanlar Allah Teala belə gözəl evlər qismət etsin. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola bilərsiniz. Ətraflı məlumat üçün zəng vura bilərsiniz. Ümumi torpaq sahəsi 2 sot yarım torpaq sahəsində inşa olunub evimiz 4 otaq və 2 mərtəbədən ibarətdir.